1994-cü ilin sentyabrında imzalanmış əsri müqaviləsi karbohidrogen ehtiyatlarının istismarına dair ən böyük müqavilələrdən biri kimi tarixə düşüb. Azərbaycanın neft yataqlarının işlənilməsini nəzərdə tutan və 4 ildə hazırlanmış bu müqavilə 400 səhifədən ibarət idi. Müqavilə Azərbaycanın yeni neft strategiyasının əsasını təşkil edən bir sənəd kimi qiymətləndirilir. Mən o tarixi günləri yaxşı xatırlayıram, çünki o vaxt mən Dövlət Neft Şirkətinin vitse-prezidenti kimi bu işlərlə bilavasitə məşğul idim və o vaxt Azərbaycanın neft strategiyası müəyyən olundu və bugün biz bu strategiyanın görülən işlərin bəhrəsini görürük. 2017-ci il sentyabrın 14-də Azərbaycan tarixində daha bir mühüm hadisə baş verdi. Bakıda Xəzər dənizinin Azərbaycan sektorunda Azəri çıraq günəşli yataqlarının dərinlikdə yerləşən hissəsinin birgə işlənməsi və neft hasilatının pay bölgüsü haqqında yenidən tərtib olunmuş saziş imzalandı. Yeni əsri müqaviləsi kimi tarixə düşmüş bu razılaşmada Azərbaycanın iştirak payı 2 dəfədən çox, daha doğrusu 11,6%-dən 25%-ə qaldırıldı. Mənfəət neftinin 75%-i SOKAR-a verildi. Saziş yataqlarından hasil olunan səmt qazı əvvəlki kimi Azərbaycanda qalmasını nəzərdə tutur. Bu saziş çərçivəsində xarici sərmayəçilərin Azərbaycan Dövlət Neft Fonduna ümumilikdə 3,6 milyard ABŞ dolları məbləğində bonus ödəməsi nəzərdə tutulub. İnvestisiya kifayət qədər ciddi həcmdir. Böyük həcmdə neft və səmt qazı çıxarılır. Bütün bunlar isə yeni texnologiyaların, yeni standartların tətbiqi sayəsində təhlükəsizlik standartlarına uyğun işin aparılması nəticəsində mümkün olub. Dövlətlər arasında strateji tərəfdaşlıq səviyyəsində sıx əməkdaşlıq mühüm nəticələrin əldə olunmasına gətirib. Bu əməkdaşlıq və tərəfdaşlıq indi də davam edir. 2019-cu il aprelin 19-da Azərçıraq günəşli yatağının işlənməsi üzrə yeni layihəyə start verildi. Bu 6 milyard dollarlıq Azəri Mərkəzi Şərqi layihəsidir. İndi layihə icra olunur və 2023-cü ildə ilk neftin hasilatı gözlənilir. Müqavilənin qüvvədə olduğu müddətdə 3,5 milyard bareldən çox neft hasil edilib. Azərçıraq günəşlidə ümumilikdə 124 neft hasilat quyusu istismarda olub. 5 il ərzində Azərçıraq günəşli sahəsinin işlənməsinə 36 milyard dollardan çox əsaslı kapital xərcləri qoyulub. Məhz əsri müqaviləsinin imzalanması nəticəsində Azərbaycanın qarşısında iqtisadiyyatını inkişaf etdirmək, milli dövlətçiliyini gücləndirmək və beynəlxalq nüfuzunu artırmaq üçün yeni imkanlar açılıb. Nailə Həsənova, Mədinə Qurbanova, CBC.